hörmətli Ədliyyə Nazirimiz Fövqadə Hallar Kəmaləddin müəllim, başda prezidentimiz İlham müəllim olmaqla, Mehriban xanım olmaqla mənim əsgər övladıma mənə bir şey olarsa, mən bu şirkətdən, mən bu insanlardan şübhələnirəm. Xahiş edirəm, məni müdafiə eləyəsiniz. Kanalımıza müraciət edən Bakı şəhər sakini Kəmalə Əliyeva bildirir ki, evini uçurublar. Əlavə edir ki, bir neçə il öncə yaşadığı evin plana düşdüyünü və orada Olympus şirkətinə məxsus tikinti aparılacağını öyrənib. Oğlunun hazırda Qarabağda əsker olduğunu əlavə edən ana tək qonşuda yaşadığını deyir. Qeyd edir ki, bir müddət öncə onun evi tikinti şirkəti tərəfindən uçurulub. Bütün əşyaları dağıntılar altında qalan ana ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edərək bu məsələnin aydınlaşdırılmasını və ona yardım edilməsini xahiş edir. Mən 98-ci ildən bu ünvanda Azadlıq 104, mənzil 23-ə gəlin gəlmişəm. Bir övladım var, nikahımız pozulsa da bugünkü günə qədər həmin ünvanda yaşayıram, qeydiyyatım o ünvandadır. Ali məhkəmənin qərarı ilə yaşamaq hüququmuz var. Bugünkü günə qədər yaşamışam, evdə mən, oğlum, bir keçmiş həyat yoldaşım yaşayırdı, anası rəhmətə gedəndən sonra. 3 il bundan qabaq məlum olub bura plana düşəcək. O vaxtdan heç bir əlaqəmiz olmayıb da xəbərdarıq. Bəs buranı niyə söküblər? 2 il bundan, 2 ay bundan bax, xəbərdar bina tikilir. Bax, bina tikilir, yeniləşmə gedir. Amma mənə heç bir xəbərdarlıq olunmadan bir əsker anasını, bir övladım var, bugünkü gündə Ağdamda əskərdir. Mən tənha qadınam, heç bir köməyim yoxdur. Tənha qadının, əsker anasının evini mən çıxmışam çörək almağa, mağazinə getmişəm, xəbər tutublar, gəlib evimizi belə uçurdublar. Mənim bütün mülküm, əşyalarım hamısı onun altındadır. Bir dənə belə əyin başdan ayın 14-ü, 16-ı, 10-da həmin şirkətin işçisi Ziya müəllimlə, telefonla əlaqəm olub ki, Ziya müəllim, məni də çağırırsınız ora. Xəbərdarlıq verib ki, yox, sabahları sizi çağıracaq, razılaşaq. Həmin mənlə danışan ərafədə bu ev sökülüb dağılıbdır. Qaz turpası aralanıb, bütün evlər, bütün əşyalar, anamın əziyyət çəkib verdiyi cehiz, illərdir əziyyət çəkib işləyib yığdığım qazancı, uşağımın sənətləri, əynimiz, başımız, hamısı orada dağıntının altında qalır. Gedib Rafail müəllimə bildirirəm, deyir, əcəb eləmişəm. Kimdir Rafail müəllim? Şirkətdə başçılığı idarə edən şəxsdir. Ziya müəllim bugünkü günə qədər məni çağırıb heç bir şey demirlər. Nə Orxan müəllimin yanında bir dəfə olmuşam. Mənə icra başçısı Ələsgər müəllim deyir, səbir elə yaxşı olacaq. Mənə deyirlər, sən heç kimsən, sənin məhkəmə qərarın, ali məhkəmə qərarı heç nədir? Qeydiyyatın heç nədir, mülkiyyətçilər. Bugünkü gündə mənim övladım 3 ay yarımdır, Qarabağda əskərlikdədir. Mən tək yaşayırdım orada. İşrəf pulu, qas pulu, su pulu özüm təmin edirdim hamısını. Bugünkü gündə bu vəziyyətə salıblar. Heç kimlə mənə heç bir köməklik eləmir. Heç bir uşağımın sənədləri, tələbə bileti çıxarılmalıdır oradan ki, mən uşağımın diplomunu alıb. Bütün varım, yoxum, hamısı dağıntının altındadır. Heç bir şirkə, heç bir fövqadə hallara zəng eləmişəm. Bütün məlumat alıblar. Gələn olmuyor. Bundan əlavə başqa hər hallara müraciət eləm. Fövqadə hallara, 102-yə, sonra icraya dəfələrlə olmuşam. Bugünkü gündə prezidentimizə teleqrama vurmuşam, Mehriban xanıma teleqrama vurmuşam. Və cavabında nə gəlir? Hələ heç bir cavab gəlməyibdir. Prokurorluğa ərizə yazıb bildirmişəm. Heç bir xəbər yoxdur. Nə qədərdir bu müddətdir ki, sizin eviniz bu gündədir? Ayın 14-ü günorta saatlərindən indiyə qədər mən yolun o üzündə qonşu var, onun evində yaşayıram. Axşam günüz burada gəzirəm, axşam onun evində qalıram. Gözləyirəm, bəlkə şirkət işçiləri harayımıza çatar. Hələ heç bir harayıma çatan yox, heç bir köməklik edən yoxdur. Mən dövlətimizdən, Mehriban xanımdan, prezidentimizdən bir tənha ana kimi, bir əsker anası kimi xahiş edirəm. Mənə deyirlər, dövlət əmr verir. Bizim dövlətimiz əmr verir ki, tənha anaların evini başına uçurtmağa, əsker anasının evini uçurtmağa. Mənim oğlum xəbər tutub əskərlikdən qaçarsa,
Onun heç kimin tutmağa ixtiyarı yoxdur. Çünki onun anası bugünkü gündə çöllərdə qalıb. Əskərin evi başına uçulub. Dövlətimiz deyir əskərə, qazilərə hürmət edin şəhid ailələrə. Bizim şirkət işçisinin hürməti budur mu? Ananın evini başına uçurdun. Dövlətimizdən xahiş edirəm. Yaxşı insanlarımızdan Mehriban xanımla bir ana kimi, o da anadır. Mənə köməkli eləsin. Mənim evimi, əşyalarımı bərpa eləsinlər. Mən çöllərdə qalmışam. Dövlətimizdən xahiş edirəm. Yaxşı insanlarımızdan Mehriban xanımla bir ana kimi, o da anadır. Mənə köməkli eləsin. Mənim evimi, əşyalarımı bərpa eləsinlər. Mən çöllərdə qalmışam. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin də fikirlərini səsləndirməyə hazırıq.